A və B kateqoriyalı hemofiliyanın, yəni qanın laxtalama xüsusiyyətinin pozulması ilə xarakterizə olunan irsi xəstəliyinin müalicəsi üçün Pfizer şirkətinin inyeksiyası Amerika Birləşmiş Ştatları Qida və Dərman İdarəsi tərəfindən təsdiqlənib. Qanda faktor 8 zülalı əksik olan A və faktor 8 zülalı əksik olan B kateqoriyalı hemofiliya xəstəliyi olan 12 yaş və daha yuxarı xəstələrdə himpavzi qanaxma epizodlarının qarşısını almaq və ya tezliyini azaltmaq üçün müntəzəm profilaktika kimi təsdiq edilib. Həftədə bir dəfə dəri altına yerdilən inyeksiya antikoagulyasiya zülalını hədəfə alır. Himpavzının bugünkü təsdiqi hemofiliyalı xəstələrə qan laxtalama prosesində bir zülalı hədəf alan ilk müalicə variantı təqdim edir, deyə Amerikanın Qida və Dərman İdarəsinin hematologiya şöbəsinin müdiri Dr. N. Farrell bildirib. Hazırki təsdiq faktor inhibitorları olmayan ağır A və ya B hemofiliyalı 116 nəfər üzərində aparılan tədqiqata əsaslanıb. Qida və Dərman İdarəsinin məlumatına görə ilk 6 ay ərzində standart profilaktik müalicə alan xəstələr arasında qanaxma hadisələrinin təxmin edilən illik tezliyi 7,85 epizoddan 5,8-ə qədər azalıb. İynənin vurulduğu yerdə reaksiyalar, baş ağrıları və qaşınma xəstələrin 3%-ində görülən yan təsirlər olub.